Hər vaxtınız xeyr olsun dostlar. Bu günləri yaxın əlaşın kamera, çünki mən sizə çox mühüm bir mövzu haqqında danışacağam və bu mövzuda həmçinin mənim qonağım olacaq. Bilirsiniz ki, mən dil öyrənilməsi ilə bağlı həmişə söhbətlər aparanda burada müddəti xüsusilə vurğulayıram. Mənim şərh etmişəm ki, digər bacarıqlar kimi dil öyrənilməsi də kifayət qədər zaman alır. Bunu istər öz şəxsi təcrübəmdən, istər biliklərimdən, istərsə də bu günlə mənimlə işləyən minlərdən çox insanın təcrübəsindən bilirəm. Amma yenə də belədir ki, insanların beynində bəzi təsəvvüratlar var ki, dil öyrənməsi asandır, dil öyrənməsi tez müddətə heyyata keçirmək olar. Düzdür indi mən istəmirəm sadalayım bu qısa müddət dediyimiz nədir, amma istənilən halda bu 6 ayın altında baş verən bir proseslərdir. Yenə də qeyd edirəm ki, mən müəyyən dövrlərdə xaricdə təhsil almışam, beynəlxalq qurumlardan beynəlxalq müəllimliyi statusu da qazanmışam. Yenə təkrarlayım ki, təcrübələrimə və biliklərimə əsaslanıb bunu deyirəm. Amma hər halda sizin üçün də maraqlı olardı ki, artıq ingiliscəni öyrənən və bu ingilisçe hesabına nəyin ki təkcə buna fən kimi, həmçinin peşəkar karyera sahəsində bundan hələ də yüksək səviyyədə istifadə edən insanların dilindən də eşitmək sizə də maraqlı olarardı ki, bu dil öyrənmə prosesi onlarda necə baş verib. Doğrudan mı bu qısa müddətdə mümkündür və ya da ki qısa müddətdə öyrədilən dillər həqiqətən dil hesab edilərmi? Yəni qısa müddətə öyrəndiyimiz dilin hesabına biz gələcəkdə özümüzü peşəkar karyerada istədiyimiz beləlikdə pilləyə çıxmağa bizə yardım edəcəkmi yoxsa yox? Mənim bu günkü qonağım biznes konsultanı Fəxr Əyvət. Fəxr müəllimi sizlər artıq tanıyırsınız. Bizim birgə və Fəxr müəllim həmçinin də öz səhifəsində şəxsi inkişaf mövzularında, biznes, karyera mövzularında necə möhtəşəm çıxışlar etdiyini artıq bilirsiniz. Mən isə bu günlər Fəxr müəllimə xahiş etdim ki, məs bax bu mövzu barədə ingilis dili, onun öyrənmə müddəti və öyrənərkən qarşılaşacağımız maneələr və bu maneələrin dəf edilməsi barədə sırf olaraq şəxsi fikirlərini sizə bölüşdürdüm. Yəqin ki Fəxrə müəllimdə mənim dediklərimi təsdiqləyər ki, biz bu bərdə Fəxrə müəllimlə öncə danışmadıq. O tamamilə spontan bir podkastdı belə dildim. Mən istədim ki Fəxrə müəllim çünki e Bizim bir ortaq cəhətimiz var, çox ortaq cəhətimiz var. Onlardan da biri budur ki, biz hər ikimiz Fəxrə müəllimlə dilinə desəm vəhşi əməyə inanan insanlarıq və biz düşünürük ki, yaxşı nəticə uzun döənəmli və əziyyətlə çəkilən işlərin nəticəsində baş verir. Və İngilist dilində şəxsə məhəl üçün istisna deyil, amma mən istədim ki, siz Fəxrə müəllimlə də bu mövzu barədə işləsiniz. MÜZİK Mən siz danışarkən və sualı formalaşdırarkən mən ə, bəzi qeydlərimi aldım burada və bu mən hesab edirəm ki, tək dil deyil, cəmiyyətimizin bütün mövzularda ciddi problemi və xroniki xəstəliyi idi mən deyə bilərəm buna. Biz niyəsə kiçik yaşlarımızdan valideynlərimiz tərəfindən bütün mövzularda qəhrəmanlığa hazırlanmış bir cəmiyyətə çevrilmişik. Biz hamımız əgər diqqət etsək, 3 ayda ingilis şey öyrənmək istəyən insanlar. Mənə çox belə maraqlı bir durumdur, amma bunu mən daim gülməli hadisə kimi danışıram. Mənə deyirlər ki, Fəxr müəllim, bir ingilis dili müəlliməsi var. Bütün ölkə o müəllimə axtarır Orxan. İngiliscəni 3 ayda öyrədir, 200 manata ayda və bütün ölkəyə xanıma axtarır. Biri deyir elmlərdədir, kimisidir neftçilərdədir, kimisidir qara çuxur. Hələ o xanımı tapan olmayıb, amma bütün hər kəs o möcüzəvi 3 aydakı dil öyrədən xanımı möcüzəvi şəkildə axtarır. Bir digər məqam burada çox vacib məsələ budur ki, biz baxın, idmanla mən danışmağa başladığıma görə deyim, mart ayında idman zallarında tərpənmək olmur. Qış aylarında ağır yeməkləri yiyib istirahət edən insanlar mart ayında idmana başlayırlar ki, iyun ayında artıq bədən quruluşlarını dəyişsinlər, çəkilərini atsınlar və ə, kubikləri bura mümkün deyil. Baxın, ə, heç nə həyatda asan deyil. Mən ə, bu mövzularda öz təcrübəmi deyim. Bir insan əgər hər gün 2-3 saat ingiliscə effektiv şəkildə çizirəm altını. Effektiv şəkildə məşğul olsa, onun dil öyrənməsi 3-5 il arası zaman alacaq. Mən necə öyrənmişəm ingiliscəni? 8 ay, həftədə 7 gün, gündə 16 saat. Elə 3 il-5 ilə sadəcə mən sıxmışam zamanı tələbəli illərimdə. Mən e, burada mühim sual sadəcə budur. 3 ay, 5 ay, 6 ayda dili öyrənmək Nə deməyidi? Birinci bu sualın cavabını verməliyəm. Dil bilmək nə deməyidi? Bir insanın ə, what is your name deyə bilməsi və 200, 300, 500 söz bilməsi çox əsit dialoq qurması dil bilməkdirsə, ə, verilən və doğrudur. Amma dil bilmək bir insanın öz fikir və düşüncələrini fərqli mövzularda sərbəst və axıcı şəkildə ifadə etməsi, qarşı tərəfi başa düşməsi və dialoqu normal səviyyədə saxlamasıdsa, bu bir gündə, 3 gündə, 5 ayda olan məsələ deyil. Mən daha sünü deyim. Burada bir maraqlı məqam var. İnsanlar 3 ayda öyrəndiyi səviyyəni 3 həftədə itirəcəklər. Çünki beynimizə biliklər əgər presslənməsə, o bilikləri ə, mən belə bu qədər zəhmətimlə bərabər hər həftə 7 dəfə məşq edirəm. Hər məşqimdə ən az 1 saat ingilis dilində dinləyirəm. Hələ yoldaki mən özümü İngilis çimi forumda tutmaq üçün dinləmək məcburiyyətindəyəm. Yəni o 8 ayla bitməmişdi, düzdür? Yo, yo, qətiyan, tam tərsi, ə, idmanda belədir. Bütün bizim beynimizə yeridlən verdişləri biz forumda tutmaq məcburiyyətindəyik. İndi düşünün ki, 3 ayda öyrənilən ingiliscə hansı səviyyə olursa olsun, nə qədər insanın beynində qala bilər. Bir digər mənim qeydim burda bizim ə, həyatımızda heç nə sadə göründüyü qədər asan deyil. Yəni biz kənarda kiminsə ə, rahat şəkildə qaçdığını görürüksə bir parkda, o adamın o cür rahat qaçması üçün o illərlə ağır zəhmət çəkib ki, bu gün rahat görünür. Mənilə. Yəni sadə görünən heç bir şey göründüyü qədər sadə olsa da Asan deyil elə de çıxır. Eisberqin törəmə tərəfi. Təbii istisnasız bir nəticənin vitrini. Bir sadə bir şey deyim sizə. Mən insanlar tanıyıram ki, öz ana dilində belə 30 yaşına gəlib öyrənə bilməyib, doğru düzgün danışa bilmir. Çoxdur özü. Bu insan bəli, bu insan 3 ayda, 5 ayda, 6 ayda necə ingilisçə öyrənə bilər. Və mənim qatı inanclarımda və davamlı bu mövzularda biz danışırıq. Mənim qatı inanclarımdan biri də budur ki, bizim həyatımızda hər işin bir ödənişini etməliyik, nəticənin, hər işin bir bədəli var. Və o bədəli zəhmətimizlə, zamanımızla, enerjimizlə, yorğunluqla, qan və tərlə biz ödəməsək, nəticə heç vaxt mümkün deyil. Qalıcı nəticədən söhbət belə gedə bilməz. Amma burada mövzu Oncaq zəhmət deyil. Zəhmətin davamlılığı olduqca mühüm məsələdir. Bizim insanlarımız isə qısa müddətdə nəticə əldə etmək istədiklərinə görə davamlılığı təmin edə bilmirlər. Mən ona görə də hər zaman deyirəm. Baxın, çox sadə statistika. Bir insan davamlıqla əlaqədar, bir insan hər gün cəmi öz sahəsində 2 cə məqalə oxusa, 20-25 dəqiqə ərzində O insan 720 məqalə oxumuş olacaq 1 ildə. 720 müəllifin, 720 mövzuda bəzi hallarda 720 bir-birinə zidd olan fikirlərini öyrənmiş olacaq. Çox çox sadə görünür, asan deyil. Hər gün insanın özünü 1 saat, 2 saat, 3 saat məcbur etməsi ingilis öyrənməyə vacibdir ki, effektiv olsa, bir neçə il sonra insan dili rahat danışsın. Çox sağ olun Fəxr müəllim. E Mən də yerdim ki, bizim bəlkə də son 2 ildə dediklərimizi Fəxr müəllim bir icmal şəklində mükəmməl şəkildə qısa müddətdə sizlərə çatdırdı və bunun ən gözəl tərəfi də ondan ibarət idi ki, Fəxr müəllim bunu öz şəxsi həyatından dedi. Yəni ingilis dili öyrənmə təcrübəsindən. Və indi mən sizdən bir məsləhət almaq istəyərdim. Elə bu həmçində bizim izləyicilərimiz üçün bir dəstəy id olsun. Bax bu davamlılığı qormaq üçün Fəxr müəllim bizə öytməliyik. Vaxtdaki bizim mən əminəm ki, bizə linya danışanım havasda 70 minlərdən çox səhifəniz dərcisi var. Ə, onun 90%in problemi budur. Başlayırlar. Hətta metod doğru olsa, hətta gözəl dərsliyi olsa, hətta super bir müəllimlə çalışsalar, onların şikayəti budur ki, mən başlayıram, yarmçıq qoyuram. Necə həll edək? Biz bir-bir qəhrəmanlıqla bərabər ümumi ölçü olaraq problemimiz budur ki, biz motivasiyaya çox güvənirik və həmin o motivasiya ilə Həvəslə başlayırıq ingiliscəyə, sadə görünən hansısa bir işi asan olacağını düşünürük, ilk maneələrdə insan ruhdan düşür. Bu bütün sahələrdə belədir. E, niyəsə insanlar motiva, mən ona görə bütün çıxışlarımda şəxsi peşəkar inkişaf məsələlərində dil öyrənmək bunun, yəni başqa bir yolu yoxdur. Mən hər zaman deyirəm ki, insanlar əsla motivasiya güvənməli deyillər. İnsanlar vəhşi zəhmət deyəndə biz hər gün kiçik addımlarla gedilən uzun yoldan söhbət edirik və mən burada öz qeydlərimdə indi siz sualı verincə verdikcə mən qeyd edirdim. Bu bütün bu mövzularda birinci növbədə insan baxın mənim hər gün bu yaşımda 48 yaşımda İdman etməməki şansım yoxdur, etməmək kimi. Mən hər gün motivasiyaya güvənsəm idman etməyəcəm. Mən özümü məcbur edirəm. Mən idman etməyə məhkumam. 1. İkinci məqam. Mənim idman etmək üçün mən motivasiyaya güvənmədən idman etmək üçün özümü məcbur eləməyə də mən o idmanın mənə nə verməsi haqqında Mən idman etmənin qaçınılmaz olduğunu öz beynimə birinci növbədə yeritməliyəm. Yəni doğru gözləntiləri qoyuram. Bəli, üçün. bəli. Mən, mən bilirəm ki, mən uzun müddət ərzində idmanla məşğul olsam, mən bilirəm ki, mənə bədən quruluşum, qamətim, duruşum, özgüvənim, sağlamlığım və bir neçə digər müsbətlik ingiliscə öyrənməyə başlayan insan birinci növbədə özünü düzgün pro proqramlaşdırmalıdır. Asan yol olmayacaq. 1. Çətin olacaq, amma mən hər gün kiçik addımlarla, ona görə də bu kimi mövzularda planlaşdırma vacibdir. İnsan öz gündəlik, həftəlik və aylıq həyatını ingiliscə həyatıma daxil edəcəm. Hər gün 7-dən 8-ə qədər yerlə göy birləşməsə, mən ingilis cümlə məşğul olacağam, hər nə olursa olsun. Amma bütün bu dediyim sözlərin arxasında gözlə görünməyən, insanların bilmədiyi əksər hallarda psixoloji fondur. Bizim insanlarımız bu gün Azərbaycan da bir çox hallarda mənfi məlumatlarla dolu olurlar, amma öz həyatlarına müsbətliklər qatmırlar. Və mənə kimsə müraciət edəndə ki, Fəxribəy kitab oxumağa başlayıram, həvəsdən düşürəm, dil öyrənməyə başlayıram, idman mən deyirəm ki, həyatında sual bu olur. Həyatımda nə qədə mənfiliyi var. İş həyatımda sıxıntı var, maaş azdır, müdürüm sıxıntı yaradır, iş yoldaşlarımla dil tapa bilmərəm. Bunlar aydındır. Həyatında mənfiliklər öz özü özdüyündə by default var. Amma bir digər məqam var burada. Bəs sən həyatına nə qədə müsbətlik qatırsan, ən azından bir balanslı olmaq üçün. Bunu biraz daha geniş ifadə edim. Bir insanın həyatında səhər oyanandan gündəlik, həftəlik və aylıq müsbət məqamlar olmasa, o mənfiliklər onun səbrini tükədir. Psixoloji enerjisi azaldığına görə, idman etmək də, kitab oxumaq da, dil öyrənmək də bizim səbrimizi və psixoloji durumumuzu zorlayan hallar olduğuna görə, biz birinci növbədə ekstra etdiyimiz işləri tərk edirik. Ona görə çox vacibdir ki, biz hər birimiz öz həyatımızdakı o düzgün psixoloji fonu ə, özümüz üçün yaratmalıyıq. Bax mənim demək istədiklərim də budur dostlar. Yəni mən həmişə vurğulayıram ki, ingilis dilini öyrənməmişdən öncə sizin gərək doğru proqramlaşdırdığınız zehniyyətiniz olsun. Çünki hər şey zehniyyətdə başlayır və zehniyyətdə də bitir. Ona görə də ingilis dilini öyrənmə prosesinin başlanğıcı ola bilər, amma bunun bitməsi heç bir zaman olmayacaq. Ona görə də siz gözləntiləri doğru qoymalısınız və ingilis dilinizi həyatınızın bir hissəsinə dönüştürərək ömrünüzün qalan hissəsini elə bunun öyrənməsinə sərf etməlisiniz. Fəxr müəllim, çox sağ olun. Mən təşəkkür edirəm dəvətiniz üçün. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.